Çoxdandır xəbər alına bilməyən igidimiz Yardımlı rayonu Avun kəndindən olan Cəfər Cəfərlinin şəhid xəbəri gəlib. Bir qaz son xəbər aza istinadən xəbər verir ki, şəhid Cəfərli Cəfər, baba Cəfər oğlu Yardımlı rayon Avun kəndində anadan olub. Vətən müharibəsinin ilk günlərindən döyüşlərdə iştirak edib. Qubadlı uğrunda gedən döyüşdə yaralanıb, sağalıb, yenidən cəbhəyə yola düşünmüş. Son döyüşü Kəlbəcər Şuşa istiqamətində olub. Həmin vaxtdan ondan xəbər almaq olmayıb. Neçə vaxt idi ki, ailəsi ümidlə xoş xəbəri gözləyirdi. Ötən gün məlum olub ki, Cəfər qəhrəmancasına şəhid olub. Qeyd edilir ki, şəhid doğulduğu Yardımlı rayonu Avun kəndində dəfin olunacaq. Allah rəhmət eləsin.